Ermənistanla Azərbaycan arasında atəşkəs sazişinin qüvvəyə minməsinin 25 illiyi ilə əlaqədar Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterresə müraciət ünvanlanıb. Ümum Qafqaz Evi qeyri-hökumət beynəlxalq sülh məramlı təşkilatının təşəbbüsü ilə hazırlanan müraciəti Azərbaycanın siyasət, incəsənət, mədəniyyət və vətəndaş cəmiyyəti nümayəndələri imzalayıblar. Sənəd BMT-nin Bakı ofisinə təqdim olunub. Bu günlərdə atəşkəsin 25 illiyi tamam olur. Və bu 25 il ərzində Dağlıq Qarabağ münaqişəsində əfsuslar olsun, heç bir irəliləyiş yoxdur. Bizim ünvanladığımız müraciətin əsas məqsədi də odur ki, əgər sülh danışıqları heç bir kömək etmirsə bu münaqişənin həllində, bundan sonra baş verən hadisələrə görə həmçində beynəlxalq ictimaiyyət və beynəlxalq qurumlar cavabdeh olacaq.